etiraf eləmək lazımdır ki, Ermənistan hətta Rusiyanın tam nəzarətində olanda belə bir gözü həmişə qərbə baxır. Mən yada salmaq istəyirəm ki, hələ Sarkisyan Köçəryan birliyi rəhbərliyi eləyəndə Ermənistana, o zaman Sarkisyanın vaxtında belə Ermənistan az qalmışdı ki, Avropa Birliyi ilə assosiasiya sazişini imzalasın. Son anda Rusiya müdaxilə elədi. Həmin o sazişin imzalanması dayandırıldı. Sonra iqtisadi blok saxlanıldı. Ermənistanın çünki Rusiya ilə iqtisadi əlaqələri çox sıxdı və Ermənistanı o zaman Kreml şantaj elədi ki, əgər Avropa Birliyi ilə assosiasiya sazişinə getsən, onlarla birlikdə iqtisadi müstəvi yaratsan, onların vahid iqtisadiyyat məkanına daxil olsan, o zaman Rusiyanın hər cür dəstəyindən də məhrum olarsan. Ona görə onlar qorxularından həmin sazişdəki iqtisadi bölümü saxladılar, amma siyasi baxımdan tam olaraq o assosiasiya sazişini saxladılar. Siyasi bloku Ermənistan hələ Sarkisyanın vaxtında, səhv eləmirəmsə 2016-cı ildə imzalayıb Avropa Birliyi ilə. O zamandan deməli belə bir cəhd vardı. Başqa bir məsələ. Yenə də həmin Sarkisyanın hələ hakimiyyətdə olduğu zamanda bu Türkiyə ilə normallaşmağa cəhdlər edildi. Həmin o futbol diplomatiyası deyilən hadisələr, Türkiyə rəsmiyyələ görüşlərin keçirilməsi. O da nəyə görə edilirdi? Yenə qərbə açılmaq üçün edilirdi. Bunu ona görə yada salmaq istəyirəm ki, Ermənistanda hətta antidemokratik, korrupsioner, Rusiyadan asılı olan və Rusiyadan faydalanan hökumətlər olanda da onlar həmişə çox vektorlu siyasət aparmağa çalışıblar və qərbdən də bəhrələnmək istəyiblər. Əlbəttə ki, burada diasporanın da rolu olub və onların bir gözü həmişə qərbə baxıb. Amma Paşinyan gələndən sonra bu iş sürətlənib. 2018-ci ildə Ermənistanda inqilabi dəyişikliyi oldu. Paşinyan hökuməti qurulandan sonra sürətlə qərbə yaxınlaşma baş verdi və buna görə də Rusiya ilə Ermənistanın münasibətləri korlandı və 2-ci Qarabağ savaşı günlərində rəsmi müttəfiq olsa da Rusiya məhz ona görə Ermənistana ciddi kömək etmədi, yenə də elədi, amma ciddi kömək eləmədi və müəyyən mənada Ermənistanı qərbə inteqrasiya kursuna görə cəzalandırmış oldu. Ona görə də o proses dayandı, Ermənistan az qala darmadağın olmuşdu. Yenə də Rusiya son anda onu xilas elədi 9 noyabr sazişi ilə. Sonra da Ermənistan rəhbərliyinin, necə deyərlər obrazı desək, başına-başına döydü ki, görürsünüz, dişsiz, siz məhv olarsınız. Hardaydı o qərb sizi gəlib almadı Azərbaycanın əlindən, biz yenə sizi xilas elədik, özdə nə zaman xilas elədik? Xankəndi də artıq azad olunurdu Azərbaycan ordusu tərəfindən. Məhz biz Rusiya durdurduq Azərbaycan ordusunu və Qarabağdakı o separatçı dəstəni də xilas elədik. Sizi də o böyük, gerçək məğlubiyyətdən xilas elədik. Azərbaycanın sonradan etiraf elədikləri kimi qələbəsini oğurladıq. Sizi də böyük məğlubiyyətdən xilas elədik. Və bu yolla Ermənistanın üzərində Rusiya yenidən nəzarətini xeyri dərəcədə bərpa elədi. Nə vaxta qədər Rusiya Ukrayna cəbhəsində yeni məğlubiyyətlər yaşayana qədər. Deməli, Ermənistan rəhbərliyi görən kimi ki, Rusiya artıq Ukrayna savaşında ilişib, iflasa doğru gedir, beynəlxalq mövqelərini itirir, gücünü itirir, perspektivini itirir, başladı yenidən qərbə inteqrasiya kursu götürməyə. Avropa Birliyi ilə etiraf eləyək ki, çox yaxındılar artıq, çox dərinə gedirlər. Avropa Birliyindən çox ciddi iqtisadi dəstək alırlar. Artıq həm də siyasi və təhlükəsizlik dəstəyi alırlar. Burada elə mötərizə açım qeyd edeyim ki, Avropa Birliyi son illərə qədər daha çox iqtisadi birlik kimi görünürdü. Avropa Birliyi özünü xarici siyasət, təhlükəsizlik, müdafiə, silahlanma məsələlərindən kənarda saxlayırdı. Amma bu Rusiya-Ukrayna savaşı Avropa Birliyinin özünün də həm də bir hərbi gücə çevrilmə prosesini tətikləmiş oldu. Və indi Avropa Birliyi Ermənistanla o qədər yaxınlaşıb ki, Ermənistanın, biz bu barədə zaman-zaman danışırıq, hətta sərhədlərinin təhlükəsizliyini də Avropa Birliyinin siyasi müşahidəçiləri monitoring edirlər, dolayısıyla qoruyurlar. Deməli, Avropa Birliyi ilə Ermənistan əlaqələr çox dərindir. Avropa Birliyinin tələb elədiyi demokratik islahatları onsuz da eləyirlər, tələb olmasa da eləyirlər. İqtisadi baxımdan Avropa Birliyinə açılıblar və Avropa Birliyindən
milyardlarla avro yardım gəlir Ermənistan iqtisadiyyatına, sərmayə gəlir. Həm yardım formasında, grant formasında, həm də sərmayə formasında gəlir. Ermənistanın ərazi bütövlüyünün müdafiəsini də Avropa Birliyi artıq öz himayəsinə götürüb və indi Ermənistan növbəti addım atmaq istəyir, NATO-ya da daxil olmaq istəyir. Nəyə görə? Etiraf eləyə çox bilmişdilər, hesablayırlar ki, Rusiya onsuz da çökür və Ermənistanın bu coğrafiyada daha etibarlı təhlükəsizliyi üçün onları artıq Rusiya himayə eləyə bilməz. İranın təminatları onlar üçün kifayət eləyə bilməz. Təbii ki, onlar onu başa düşürlər. Ona görə də NATO-da olmaq istəyirlər ki, öz təhlükəsizliklərini Rusiyadan sonra daha da güclü bir himayədarın sayəsində qorumuş olsunlar. Ona görə başlayıblar sürətlə. Vaxt vardı, məsələn, onlar NATO-dan çox məsafədə idilər, amma Azərbaycan NATO ilə güya inteqrasiyada irəlidə idi. Amma baxın, hansı sürətlə məqamı tutublar, gedirlər NATO ilə inteqrasiya. Və artıq Rusiya bilirsiniz, hansı vəziyyətdə qalıb. Rusiya demək olar ki, hər həftə Ermənistanı hədələyir. Bilirsiniz, əgər hədə ilə Ermənistanı Rusiya hələlik yanında saxlaya bilirsə, bu o deməkdir ki, bir gün artıq o hədələr öz təsirini itirəcək. Nə zaman Rusiya daha ciddi məğlubiyyətə məruz qalanda, Ermənistana elədiyi hədələri gerçəkləşdirmək imkanını itirəndə. Biraz bundan qabaq nəyə görə hədələmişdilər Ermənistanı Rusiyadan? Elə yenə də həmin o Maria Zaxarova hədələmişdi. Çünki Ermənistan beynəlxalq BMT-nin həmin cinayət məhkəməsinə qoşulurdu. Və həmin cinayət məhkəməsinə qoşulmaq o demək idi ki, Ermənistanın öhdəliyi yaranacaqdı ki, hətta Vladimir Putini həbs eləsin. Əlbəttə, Ermənistan indi şəraitdə bunu eləyə bilməz. Amma nəzəri cəhətdən də olsa Ermənistanın bu addımı atmağı müzakirə eləməsi Rusiyanı özündən çıxardı və Ermənistanı o zaman çox pis hədələdilər. İndi də Ermənistan o arzusunu ifadə eləyəndə, niyyətini ifadə eləyəndə ki, NATO təlimlərinə qatılacaq, Rusiya yenə də çox qəzəbləndi. Və sizin də dediyiniz kimi Ermənistanı ciddi şəkildə hədələdi və Ermənistan yenə də geriyə bir addım qoydu. Nəyə görə? Çünki o da baxır görür, Rusiya-Ukrayna savaşını izləyirlər, görürlər ki, hələ Rusiyanın çöküşü gedir, amma çox böyük sürətlə yox. Rusiya rəhbərliyi ona nail olub ki, son 5-6 ayda, xüsusən ötən ilin sentyabrındakı bu səfərbərlikdən sonra biraz toparlayıblar cəbhədə vəziyyəti və belə deyək də, Rusiyanın məğlub edilmə dövrünü biraz uzadıblar. Və ona görə də təzədən nə edir Ermənistan? Bir addım da geriyə qoydu. Amma fikir verin, nə vəziyyət çıxır ortalığa? Deməli, Ermənistan qərarlıdır, israrlıdır ki, perspektivdən NATO-da və Avropa Birliyində olsun. Amma Rusiyadan hələ qorxur. Deməli, bir addım irəliyə atır Avropa Birliyinə və NATO-ya doğru, inteqrasiyanı sürətləndirməyə doğru. Rusiya oradan hədələyən kimi yarım addım geri çəkilir və nəticə etibarilə yenə də yarım addım qabaqda olur. Ona görə də biz bunu bu günləri müşahidə edirik və bunu deyə bilərik, altını cıza bilərik ki, Ermənistan Rusiyanın bugün zərbələrindən qorunmaq üçün aşağı sürətindən olsa da, amma qərbə doğru gedir və artıq onlar özləri üçün daxili qərarı veriblər. Bunu biz müşahidə ediriksə, Rusiya da görür bunu, bütün dünya da görür ki, Ermənistan artıq gələcəkdə Avropa Birliyi və NATO-da olmaq kursunu seçib və Rusiyanın o batan gəmisini də bizim üzərimizə atıb qaçmaq istəyirlər. Deməli, Azərbaycan hakimiyyəti nə edir? Mən çox təəccüblə oxudum bu günlərdə Azərbaycan hökumətinin sözçülərindən biri, bir neçəsi. Deməli, Azərbaycanın kollektiv təhlükəsizlik müqavilə təşkilatına qoşulmağını təbliğ edirlər. Bu dəhşətdir. Bütün deməli, normal düşünə bilən, analiz eləyə bilən adamlar hamısı görür ki, hələ istəyindən asılı olmayaraq, Rusiya Ukrayna savaşında bir bataqlıqda batır və bu vəziyyətdə gedib həmin bu batan qüvvəyə qoşulmaq, güya ki, Ermənistanla Rusiyanın arasındakı ziddiyyətdən biz istifadə eləyəcəyik, biz indi kollektiv təhlükəsizlik müqaviləsinə qoşulsaq, o keçən il olduğu kimi Fərruxda hansısa bir təpənin yüksəkliyin bizə verilməsi kimi, imkan verilməsi kimi bizə hansısa bir təpənin yüksəkliyi götürmə imkanı veriləcək. O yüksəkliklərin 11-ini birdən Laçın-Şuşa yolunda bizdən soruşmadan Rusiya götürəndə heç cınqırınız çıxmadı.
O üç şehirler çok önemli. Talih üçlüydüse onun 11'ini birden verdi Rusya'ya. Hansı ki 9 Noyabr'da onlar Rusya sülmeramlarının dırnağı arası elinde değildi. İndi həmin o təpələrlə manipulyasiya edirlər. Biz kollektiv təhlükəsizlik müqaviləsinə gedək. Rusiya bizə hansısa kəndi boşaltmağa imkan versin. Haradasa biz xırda bir kənddə antiterror əməliyyatı keçirdik və bu yolla Azərbaycanı aparıb Rusiyaya bağlamaq istəyirlər. Bəs İlham Əliyev özü nəyə görə müəyyən mənada bu kursa razılaşmış kimi görünür? Çünki ortalıqda bilirsiniz bir ideoloji maraq məsələsi var. Beynəlxalq avtoritarizmin çökməməsi marağı var. Siz son aylarda İlham Əliyevin keçirdiyi beynəlxalq görüşlərin bir xəritəsinə baxın. Kimlərlə görüşür, kimlər dəstəklənir. Burada məsələn Misirin o çevriliş yolu hakimiyyətə gəlmiş avtoritar rejim başçısı Sisi başda olmaqla Tacikistandan Belarusa qədər avtoritar rejimlərdən söhbət gedir. Kubadan Venezuelaya qədər avtoritar rejimlərdir bizim dırnaqarası dostlarımız. Müxtəlif qurumlarda Azərbaycan hakimiyyətini himayə elədikləri. Yəni burada təkcə Rusiyanın marağından söhbət getmir. Azərbaycandakı rejimin özünün marağı var ki, Rusiya rəhbərlik elədi, o beynəlxalq avtoritar sistem çökməsin. Ona görə də Azərbaycan hökuməti ondan olsa elə axıra qədər qalar Rusiyanın yanında. Necə ki 22 fevral 2022-ci ildə o Ukraynaya savaşdan 2 gün qabaq müttəfiqlik haqqında gedib sazişi razılaşmanı imzalayıb İlham Əliyev, həmin o dırnaqarası müttəfiqlik razılaşmasına uyğun olaraq Azərbaycanı imkan olsa, mümkün olsa elə daimi yedəyində apararlar Rusiyanın. Amma başa düşürlər ki, onların arzusu ilə deyil. Yəni, Azərbaycandakı bu ailə hakimiyyəti bunu çox arzulasa da ki, Rusiya möhkəm olsun, güclü olsun, biz də onun himayəsinə sığınaq, illər öncə Salaviva deyildiyi kimi hamı satsa da Putin bunları satmasın, ailə hakimiyyətinə təminat versin. Amma onların arzusuna nasıl olmayaraq bu gerçəklik dəyişir. Necə dəyişir? Rusiya tədricən öz nüfuzunu, imkanlarını, bu cümlədən beynəlxalq imkanlarını da itirir. Əslində özü demək olar ki, tənəzzülə, iflasa doğru gedir. Ona görə də İlham Əliyev də nə eləyir? Əl altınca, deməli, istəməsə belə B planını da hazırlayır. B planı nədən ibarətdir? Rusiya çökəsi olsa, doğrudan da Rusiyanı qorumaq mümkün olmasa, o zaman deməli, Azərbaycan hökuməti də əl altıca həmin o B planına görə işlərini qurur ki, tədricən NATO-ya, Qərbə doğru addımlarını biraz intensivləşdirsin. Burada bizə kömək eləyən bir obyektiv faktor var. Nədir bu? Azərbaycanın Türkiyə ilə sıx birliyi, o cümlədən hərbi baxımdan Azərbaycan ordusunun Türkiyə sistemi üzrə qurulması. Türkiyə NATO ölkəsidir və NATO-nun ən güclü ordularından biridir Türk ordusu. Deməli, Azərbaycan ordusu da Türkiyə ordusunun qaydaları ilə formalaşır, yenidən komplektləşir. Beləliklə, bizim ölkəmizin bir şansı yaranır ki, siyasi iradə olacağı təqdirdə, yaxud da beynəlxalq faktorlar məcbur eləyəcəyi təqdirdə, Azərbaycan ordusunun NATO standartlarına keçməsi çox asan olacaq. Çünki biz de facto keçirik artıq NATO standartlarına. Çünki biz keçirik Türkiyə standartlarına. Türkiyə də özü NATO standartlarını tətbiq eləyib. Ona görə də deməli bizim üçün orada qapı açıqdır. Və eyni zamanda biz bu günlərdə gördük ki, Azərbaycan Müdafiə Nazirinin müavini, hərbi hava qüvvələrinin komandiri Vaşinqtonda, Pentagonda çox ciddi görüşlər keçirdi. Pentagon rəhbərliyi ilə keçirilən görüşlərdə çox ciddi mətləblər müzakirə olundu. O cümlədən hərbi təhsilin də müzakirəsindən söhbət getdi orada. Hərbi kadrların hazırlanmağından da söhbət getdi. Deməli, Azərbaycan hakimiyyəti baxmayaraq ki, ruhən Putinizmə bağlıdır və Rusiyadakı avtoritarizmin və beynəlxalq avtoritarizmin yıxılmasını, məğlubiyyətini şəxsi faciəsi kimi qəbul eləyər, amma hər necə olsa reallığı görürlər və artıq bir gün Rusiyanın əvvəlki qüdrətində olmayacağını dərk eləyib, asta-asta o biri tərəfə də addımlar atırlar, körpülər yaradırlar və prinsip etibarla Azərbaycanın dövlət maraqlarına uyğundur ki, könülsüz də olsa Azərbaycan hakimiyyəti
özü de NATO istiqamətində müəyyən addımlar atsın, Avropa Birliği istiqamətində addımlar atsın. Azərbaycan hökumətinin, İlham Əliyevin bu istiqamətdə atacağı addımların heç biri könüllü olmayacaq, içdən gəlməyəcək. Amma əgər beynəlxalq şərtlər məcbur eləyəcəksə, başqa yolları qalmayacaqsa, onda məcburən bu seçimi Azərbaycan da etməli olacaq.